Yet. I've had a hell of a day. I'm gonna go fix myself a drink. Let me know when food's on the table. So you had a rough day? The worst. My best engineer quit today. My secretary called in sick, and on top of all that, I took my boss's briefcase home by mistake. I hope your day was better than mine. Well, now that you ask, I had a lovely day. Huh? Yes. I bought a new dress. Did you? Yeah. Is that the dress? It is. What do you think? It's nice. Just nice? It cost a whole week's allowance. Why would you spend that much on a dress? I wanted to look pretty. For you. Oh, well, thanks. What's wrong? I don't understand. It has been years since I bought a new dress, and I got my nails done, and I got a new hairdo. How could you not notice? Oh, I'm gonna be honest, I never noticed stuff like that. Why not? Because when I look at you, I don't see clothes or hair. I just see you. The girl I married. Is that so? Yeah, I don't expect you to be chic or stylish. You're my wife. I just need you to be the same old Beth. Bəsən mağazaları gəzir, gözəllik salonuna gedib baxım elətdirir. Bundan əvvəlsə biz onu olduqca sadə bir geyimdə gördük və indi yoldaşı evə gələnə bəsən mükəmməl görünür. Honey, I'm home. Mən evdəyəm. Biz I'm at home deməyə öyrəşmişik. Amma gündəlik danışıqda at buraxılır. I'm home. Where are you? Mən evdəyəm. Sən hardasan? I'm right here, darling. Mən buradayam. Rob da buna cavab olaraq, Is dinner ready? Yemək hazırdır. Not yet. Hələ yox. Bəsən burada çaşıb qalır. I've had a hell of a day. Günüm çox ağır olub. I'm gonna go fix myself a drink. Gedim özümə içməyə nəsə götürüm. Let me know when food's on the table. Yemək masada olanda deyərsən, çağırarsan. Bəsən onun dediyini eləyir və biz onları masa başında görürük. So you had a rough day. Günün ağır keçib. The worst. Üstünlük dərəcəsini işlədir. Ən pis, ən ağır. My best engineer quit today. Ən yaxşı mühəndisim işi buraxdı, işdən çıxdı. My secretary called in sick.
Katibəm zəng eləyib, xəstə olduğunu dedi. Golden sick sabit ifadədir. Bu o deməkdir ki, adam zəng eləyir, xəstə olduğunu və işə gələ bilməyəcəyini bildirir. And on top of all that, və hələ bu azmış kimi, üstəlik, I took my boss's briefcase home by mistake. Və üstəlik, səhvən, by mistake, bossun portfelini götürüb gətirmişəm. Görünür, ikisininki də çox oxşardı. I hope your day was better than mine. Ümid edirəm ki, sənin günün mənimkindən daha yaxşı olub. Well, now that you ask, aha, de soruşursan deyim. I had a lovely day. Günüm çox yaxşı keçib. Yes, I bought a new dress. Yeni don aldım. Bəsən dona diqqət çəkməyə çalışır. Rob da təəccüblənir. Did you? Fərqində deyil, don yenidir, köhnədir. Fikir verdiniz necə təəccüblənir? Did köməkçi feili vasitəsi ilə. Bəsən sadə keçmiş zaman istifadə edir. I bought a new dress. Rob da did köməkçisini istifadə edərək təəccüblənir. Hə? Did you? Yeah. Burada Rob sual verir və bu sual sizə qəribə gələ bilər. That's a dress. Burada köməkçi feil olmalıdır, amma yoxdur. Məsələ bundadır ki, çox vaxt gündəlik danışıqda köməkçi feili buraxırlar. Niyə? Çünki bilirlər ki, orada onsuz da köməkçi feildən başqa heç nə ola bilməz. Is that the dress? Həmin dondur. Yəni, dediyin təzə don odur. It is. Hə, odur, o dondur. What do you think? Nə fikirləşirsən, necədir? It's nice. Qəşəkdir, xoşdur. Just nice. Eləcə qəşək. Sadəcə qəşək. It cost a whole week's allowance. Bəsən evdar qadındır və Rob ona müəyyən miqdarda pul verir. Həftəlik, aylıq. Və bəs ən deyir ki, bir həftəlik pulu evə bir həftədə xərclədiyini bu dona verib. Why would you spend that much on a dress? Dona niyə o qədər çox xərclədin ki? I wanted to look pretty. Real danışıqda siz demək olar ki, heç vaxt wanted eşitməyəcəksiniz. Wanted. I wanted to look pretty. Mən qəşəng görünmək istədim. For you. Sənin üçün. Oh, well. Thanks. Həs, sağ ol. Bəsən dözmür, əlini masaya vurur. Rovda, what's wrong? Nə olub? I don't understand. Başa düşmürəm. It has been years since I bought a new dress. İllərdir özümə heç nə almırdım. 100 ildə özümə bir don almışam. And I got my nails done. Manikür elətdirmişəm. And I got a new hairdo. Yeni saç düzümü. How could you not notice? Necə olur ki, fikir vermirsən? Well, to be honest, I never noticed stuff like that. Düzünü desəm, mən belə şeylərə heç vaxt fikir vermirəm. Why not? Niyə yox? Because when I look at you, I don't see clothes or hair. Çünki mən sənə baxanda paltarı ya da saçı görmürəm. I just see you, the girl I married. Mən sadəcə səni, evləndiyim qızı görürəm. Is it so? Həqiqətən? Yeah. I don't expect you to be chic or stylish. Mən gözləmirəm ki, sən şıq ya da dəbli olasan. You're my wife. Sən mənim yoldaşımsan. I just need you to be the same old Bess. Mənə lazımdır ki, sən elə həmişəki Bess olasan. Bess sənin gözlədiyi olmur. Demək olar ki, Bess sən şokdadır. Bu cümlələrə baxın. Cümlələrimiz sadə keçmiş zamandadır. Gəlin sual verək. Günün yaxşı keçib,
Did you have a lovely day? Saçını düzəltdirdin? Did you get a new hairdo? Yeni don alıbsan? Did you buy a new dress? Qəşək görünmək istədin? Did you want to look pretty? Manikür elətdiribsən? Did you get your nails done? Harda elətdiribsən? Where did you get your nails done? Robun günü necə keçib? Gəlin sual verək. Günün ağır keçib. Did you have a rough day? Ən yaxşı mühəndisin işdən çıxıb. Did your best engineer quit today? Katibən işə gələ bilməyəcəyini dedi. Did your secretary call in sick? Səhvən bosun portfelini götürübsən. Did you take your boss's briefcase by mistake? Bu kiçik epizodda bir neçə maraqlı şablonlar var. Şablonlar bizə əcnəbilərlə ünsiyyət quran zaman fikirləşmədən, vaxt itirmədən tez cavab verməyə, danışığımızın təbii səslənməsinə kömək edirlər. To be honest, düzünü desəm. To be honest, I never noticed stuff like that. Düzünü desəm, mən heç vaxt belə şeylərə fikir vermirəm. To be honest, I'm not much of a baseball fan. Düzünü desəm, sözün düzü, beyzbola marağım yoxdur. To be honest, I don't like running. Düzünü desəm, qaçmağı xoşlamıram. To be honest, I don't have an answer. Düzünü desəm, cavabım yoxdur. I expect, I don't expect you to do something. I don't expect you to be chic or stylish. Mən gözləmirəm ki, sən şık ya da dəbl olasan. I don't expect you to understand. Başa düşəcəyinizi gözləmirəm. I expect you to turn off your cell phones. Telefonlarınızı söndürəcəyinizi gözləyirəm. I expect you to be quiet. Sakit olacağınızı gözləyirəm. I need you to do something. I just need you to be the same old Bess. Mənə lazımdır ki, sən elə həmişəki Bess olasan. I need you to focus. Mənə lazımdır ki, sən fokuslanasan. I need you to finish the project. Mənə lazımdır ki, siz layihəni bitirəsiniz. We need you to work harder. Bizə lazımdır ki, siz daha çox işləyəsiniz.